Ben Baharova Nazile sahip kızı. Zaqatala rayonunda Selahattin Kazımov 106 nömrəli evdə yaşayıram. Biz ailəliklə 2004-cü il fevral ayında Əliyabad kənd sakini Qurbanov Həsənəli, yoldaşı Şirin, razılaşma yolu ilə, müqavilə yolu ilə Əliyabad kəndində bir bağ aldıq, çöl, boş torpaq. Bu torpaq da çox belə qanqallı, nə bilim, hel içəri girə, ayaq basa bilməyən bir viddə bir çöl sahəsi idi. Bunun sahəsi 1 hektar, haradasa 32. 1.36 deyilmi? 1.36. Bax, bu ölçüdə bu torpağı aldıq, pulunu verdik razılaşma yolu ilə, amma sənədləri aformut elə bilmədik. Ona görə ki, o vaxtı hələ torpaqların sənədləri yox idi. Bakıda hazırlanırdı, deyirdilər ki, torpaq sənədi yoxdur, ara müqaviləsi ilə alırdılar. Bir müqavilə bağladıq, qol çəkildi, özü, yoldaşı, uşaqları, bələdiyyədən də bir neçə nəfər qol çəkdi. Üstəlik də yoldaşım qol çəkdi. Belə aldıq bu torpağı. Bu torpağı alandan sonra pulunu verdik, halallaşdıq, götürdük. Onlar dedilər ki, bir daha yəni, bu torpağa iddia ərizəsi qaldırılmayacaq, ömürlük bağışladılar bizə. Aradan gəlib 18 il keçibdi. O vaxt torpağın məsələsi 10 manat qiyməti varsa, indi 1000 manat qiymət olubdu. Biz bağdan bağ eləmişik, fındıq əkmişik, fındıq ağacları yetişibdi, bağı tikanlardan təmizləmişik, qəşəng, gözəl, bir yaraşıqlı bir bağ olubdu. Belə bağa girəndə adamı heyran elir. İndi 18 il keçəndən sonra arvad gəlibdi, Şirin xala. Gəlibdi ki, deyir ki, valla bu bağ mənimdir. Mən kupça alacağım, bu bağı mən vermirəm. Mənim yoldaşım rəhmətə gedibdi. Yoldaşı rəhmətə gedəndən sonra iddia ərizəsi qaldırır ki, mən məhkəməyə verəcəm, mən bu bağı alacağım. Bağ mənimdir. Hə. İndi bu əri yoldaşa, əri öləndən sonra bu arvad iddia ərizəsi qaldırır, vəkil tutub rayonda. Deyir ki, valla mən bağı istəyirəm, bağı vermirəm. Biz gəl, dedik məsləhət elə, razılaşma yolu ilə heç olmasa, sən nə istəyirsən, istədik ona köməklik eləmə. Bağ istəyirəm, dedi, boş bağ. Axtardıq, tapdıq Əliyabad kəndindən qəşəng bir bağ. Sonra dedi, istəmirəm. Pul təklif elədik, dedi, istəmirəm. Mən deyir, hökmən deyir, bağ istəyirəm. Əgər deyir, siz verməsəniz, mən bir şəhid ailəsinin üstünə keçirəcəm, mən o bağı sizin əlinizdən alacağım. İndi hal-hazırda belə qarşı-qarşıya gəlmişik. Biz tərəfdə mən bu bağı vermirəm. Məsələsi, kişi rəhmətə gedibsə də yeznələrim var. İki dənə qızım var. Hal-hazırda bu qızlar baxır, yeznələr baxır. Bağdan bağ eləmişik. Heç cürə biz bu bağı o arvada verəsi döyülük. Çox da gedibdi, bir kupça götürübdi ki, valla mən verməyəcəm, nə bilim, bağ mənimdir. Mən hansı dildə mən bu ilə dil tapmaq istədim, razılaşmır. Razılaşmır ki, razılaşmır. Biz də bağın sahibiyik, 18 il keçib, indiyə kimi haradaydı? Özünə də sual veririk, bax, indiyə kimi haradaydı? Biz hamısından, böyüklərdən də hamısına xahiş edirik ki, bizə köməklik eləsinlər ki, biz kupça ala bilək. Siz torpaq vericisini siz ödəmişsiniz, torpaq 18 il? Torpaq vericisini də ödəmişik. Bütün torpaq vergisini, o bir qəpik də ödəmirdi. Bağdan da bağ eləmişik. Görsən, adam belə heyran eləyir. Gözəl bağdır. Yəni, bağdan deyəndə quru torpaqdan siz bağ eləmişsiniz. Bəli, quru torpaqdan bağ eləmişsiniz. Daşdan təmizləmişsiniz. Tikandan, daşdan, tikanlardan təmizləmişsiniz və bağ salmışsınız. Dörd tərəfini bütün kanal qazmışıq, malqara girməsin. Bəli. İndi nə boyda əziyyət çəkmişik. İndi maşallah, görsən, fındıq ağacları gətiribdir. O da gəlib görür, ha, fındıq ağaclarının üstündə fındıq var. Valla, bağ mənimdir. Allahdan qorxmur, imansız, dinsiz adamdır. Gərək müsəlman, Allah heç kəsi dindən ayırmasın.
Allahı tutan adam belə şey eləməz. Halallıq yaxşı şeydir. Hansı tərəfdən, hansı cürə biz bu qadını uşaqları deyir, biz ananın işinə qarışmırıq. Uşaqları da qol qoyurdu. Biz sizdən heç nə istəmirik, anam bilər. Və salam, arvad da ki, ora gedir, bura gedir. Da bilmirəm, axırı nə olacaq. Mən yenə də xahiş edirəm ki, bu işdə bizə köməklik eləyin ki, bir tərəfə çıxardıq. Oldu. İndi biz bu qadına dəfələrlə müraciət elədik, evinə getdik. Hansı dillə istədik ki, buna yaxşılıq eləyək, nə bilim, halallaşaq, əmələ gəlmədi. Daha indi mən istəyirəm ki, qoy bu mətbuatda geçsin bu işlər. Allah qoysa, bu el buna, cəmat buna, Azərbaycan xalqı buna, nə bilim, tanış, biliş, vicdanı olan, şərəfi olan bir insanlar qiymət qoysunlar ki, bu qadın düz mü eləyir, tərs mü eləyir. Biz xahiş edirik ki, bunu bir işıqlandıraq, biz bu bağı istəyirik ürəkdən, biz bağı vermək istəmirik. Qoy, utansın bu qadın, lənətlənsin bu qadın, bu qədər insanı incitərlər mi? Biz bir daha çox, çox xahiş edirik ki, bizə bu işdə köməklik eləyin ki, biz bu bağa halallıqla girib çıxa bilək.